Soruşma dostum təxəllüsünü, vətəndə vətənsiz qalan qəribəm. Yaşamaq eşqini, həyat nurunu, sözün qüdrətindən alan qəribəm. Sübh çağı çiçəkləşək görüşəndə, yaşıl yarpaqlarla meh görüşəndə, hər dəfə yadına göyçə düşəndə, gözləri bulud tək dolan qəribəm. Demə bu nə ağrı, bu nə niskildi. Bir yaram güneydi, bir yaram cildi. Az qalıb yetişə 35 ildi, ürəyi həsrətdən yanan qəribəm. Gözün gördüyünə dil susub deyə, özünü kiprikdən yaş asıb deyə, yurda gedən yolu ot basıb deyə, izini vərəğə salan qəribəm. Yurda gedən yolu ot basıb deyə, izini vərəğə salan qəribəm.